The only way Azerbaijan would ever decide it makes sense to use force. Azərbaycan yalnız ATƏT-in Minsk qrupuna etibarını itirdiyi təqdirdə hərbi müdaxiləni nəzərdən keçirə bilər. Bunun baş verməməsi üçün ABŞ və onun müttəfiqləri Dağlıq Qarabağ münaqişəsində dönüşə nail olmaq istiqamətində səylərini artırmalıdır. Bu sözləri Amerika, Avropa və Cənubi Qafqaz dəyişən dünyada tərəfdaşlığın qurulması başlıqlı müzakirələrdə ABŞ-un Azərbaycandakı keçmiş səfəri Mehçub Raya deyib. Məyanın ikisi Vaşinqtonda yerləşən James Town fondunda müzakirələrdə ABŞ Dövlət Departamentinin ali rəsmisi Daniel Friedman və başqa siyasət müəyyən edən şəxslər iştirak edib. Here, for... Hazırda mərkəzi Estoniyanın paytaxtı Tallində yerləşən Beynəlxalq Müdafiə Araştırmaları Mərkəzinin direktoru Matthew Braiza ABŞ-ın Cənubi Qafqaza yönəlik siyasətinin 3 strateji marağa təhlükəsizlik, enerji və daxili islahatlara söykəndiyini bildirib. Cənab Proiza Rusiyanı nəzərə almadan Cənubi Qafqazda siyasət formalaşdırmaq mümkünsüz olduğunu bildirdi və regionda təhlükəsizlik məsələsinə gəldikdə Dağlıq Qarabağ münaqişəsini xatırlatdı. Azərbaycan Dağlıq Qarabağda hərbi münaqişə niyyətində deyil. Azərbaycan hökumətinin ən böyük prioriteti iqtisadi islahatları gücləndirməkdir. Regionlarda inkişaf paytaxtdakı kimi olmasa da hiss olunandır. Prezident Əliyev qərarı alıb ki, ölkəsinin uzunmüddətli əminəmanlığı və onun siyasəti təhlükəsizlikdən asılıdır. Hazırda Azərbaycan hökumətinin Dağlıq Qarabağda müharibəyə başlaması və ya aparması məntiqə uyğun deyil. Sabit səfir deyir ki, eyni atmosfer Ermənistanda da yaşanır və belə ki, Yeravanda da heç kəs müharibə istəmir. Bəli, Azərbaycan diplomatik yolda inkişaf olmadığı təqdirdə hərbi yolun masa üzərinə çıxa biləcəyini nəzərə alaraq hərbi sahədə güclənməsindən istifadə edir. Ancaq bu ritorika diplomatik danışıqlara təsir xarakteri daşıyır. Cənab Braizanın sözlərinə görə, məsələnin həllində Azərbaycan və Ermənistan prezidentlərinin bir-birinə inaması çox vacibdir. Abşın Azərbaycandakı keçmiş səfəri, daha sonra Türkiyə-Ermənistan münasibətlərinin normalaşdırılması prosesinin təsirləri və prosesin iflası barədə danışdı. Enerji məsələsinə gəldikdə o, Azərbaycanda bu sahədə ABŞ-in mövcudiyyətinin çox az olduğunu və hətta Şahdəniz layihəsində heç bir Amerika şirkətinin iştirak etmədiyini bildirdi. No heç bir ABŞ şirkəti Bakı-Tbilisi-Ceyhan boru xəttini dəstəkləməmişdi. Hətta biz bu istiqamətdə iş aparanda onlar bizə nifrət edirdilər. Ancaq indi onlar əksini düşünürlər. Hazırda Bakı-Tbilisi-Ceyhan BP-nin ən gəlirli layihələrindən biridir. What went wrong? Müzakirələrin digər mühazirəçisi Jamestown Fondunun tədqiqatçısı Vladimir Sokolda regiondakı enerji layihələrindən və Dağlıq Qarabağ münaqişəsinin ciddi problem olmasından söz açdı. 1990-cı illərin ikinci yarısında Birləşmiş Ştatların Cənubi Qafqaza yönəlik yeni strateji müəyyən etməsini xatırladan tədqiqatçı o zaman Avropa Birliyinin belə bir siyasətinin olmadığını bildirdi. Ancaq hələ də Türkmən qazına çıxışın olmadığını dilə gətirən cənab Sokol Bu baş verəcəyə təqdirdə Türkmenistanın Qazpromla mübarizədə ciddi rəqibə çevriləcəyini dedi. Təhlükəsizlik məsələsinə gəldikdə James Town fondunun araşdırmaçısı regionda Rusiyanın inhisarçılığının bütün güclü dövlətlər tərəfindən də de facto tanındığını bildirdi. Iraq. ABŞ İraqda müharibəyə qərar verəndən sonra Cənubi Qafqaz və Xəzər regionu prioritetlikdən çıxdı və müharibələrdə Rusiyanın dəstəyini almaq əsas prioritetə çevrildi. Regionda olan dondurulmuş münaqişələrinin nəticəsinin Gürcüstanda özünü bürüzə verdiyini deyən cənab Sokor, Dağlıq Qaraqabax münaqişəsinə də diqqəti yönəltdi. On Dağlıq Qaraqabax yalnız həll olunmamış münaqişə deyil, o həm də 2-ci Dünya müharibəsindən sonra Avrasiyada qeydə alınan ən böyük etnik təmizləmələrdən biridir. Abush etnik təmizləmələrə tənqid etsə də, nədənsa Azərbaycan məsələsinə toxunmur. Tədbirin sual-cavab sessiyasında söz alan Dövlət Departamentinin rəsmisi Daniel Friedman hazırda regionda demokratiya məsələsinə toxunaraq bildirdi ki, son 20 ildə bu sahədə yavaş inkişaf və ya inkişafın olmaması abş üçün strateji problemdir. Buna cavab olaraq Metiu Braiza Rusiyada Putinə rəğbət böyük olduğu kimi Azərbaycanda da Prezident İlham Əliyevin reytinqinin çox yüksək olduğunu bildirdi. Onun sözlərinə görə bu səbəbdən Ərəb ölkələrində baş qaldıran etiraz aksiyalarının Azərbaycanda baş verməsi mümkünsüzdür. Ancaq səfər onu da gizlətmədi ki, Gürcüstana səfər edən Azərbaycanlılar öz ölkələrində də oxşar vəziyyətlərin aparılmasını istəyir. Tədbirdə iştirak edən Freedom House-un təmsilçisi Metu Brajanın sözlərinə cavab olaraq təşkilatının bu günlərdə açıqladığı Azadlıq indeksində Azərbaycanın Rusiya və Zimbabwe ilə birlikdə 172-ci yeri bölüşdüyünü xatırlatdı. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.